Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda Məhərrəm ayı bəu tarixdə başlayacaq. Azərbaycanda Məhərrəm ayının başlanacağı tarix açıqlanıb. Sfera az bildirir ki, bu barədə Lent Aza Qafqaz Müsəlmanları İdarəsi GMI sədrinin müavini Fuad Nurullayev məlumat verib. Bildirilib ki, bu il Məhərrəm ayı iyulun 7-nə təsadüf edəcək. Bu il Məhərrəm ayının ilk günü iyulun 7-nə, Aşura günü isə iyulun 16-nə təsadüf etməlidir. Bununla bağlı olaraq Qafqaz Müsəlmanları İdarəsinin Qazılar Şurasının fətvası olacaq. Sədr müavininin sözlərinə görə Məhərrəm ayından sonra gələn səfər ayı avqustun 6-dan başlayacaq.